Ermənistan hakimiyyətində Paşinyanın hakimiyyətə gətirdiyi qüvvələrin arasında bir artıq narazılıq var. Yəni hakimiyyətin özünün daxilində artıq Paşinyanla razı olmayan qüvvələr var. Sözsüz ki, bu çox həssas məsələdir. Ararat və yaxud da Ağrıdağ Ermənistan xalqının ermənilərin simvollarından biridir. Yəni onu simvol kimi qəbul edirlər. Bu da böyük bir cəsarət tələb edir. Bu qədər narazılıq. Hərçənd ki, Paşinyan bir neçə il bundan öncə bildirmişdi ki, Ermənistan dağlarında şir yoxdur, ancaq onların gerbində şir var. Yəni bu yersiz bir işarədir. Ermənistan gerbində Noyev Kavçek var. Deməli, Nuhun gəmisi. Bu da bizə aid olmayandır. Yəni onlara aid olmadığını deməli Paşinyan deyir. Çünki həmin Nuhun gəmisi Türkiyənin ərazisində Ağrı dağa ilişərək qalıb. Onların əfsanələrinə görə, onların mifologiyasına görə. Yəni Paşinyan özünə qaldıqda Paşinyan belə deyək, buna qarşıdır. Ancaq Paşinyan o cəsarətin, o qüvvənin sahibidirmi? Yəni bundan imtina etsin belə bir həssas bir dövrdə. Haradasa bilirsiniz, mən hesab edirəm ki, Paşinyan bu dəqiqə 2026-cı ilə kimi hakimiyyətdə qalmağını düşünür və elə şəraitdə qalsın ki, Azərbaycanla müqaviləyə də imza atmasın. Çünki Azərbaycanla atılan müqaviləyə imza atarsa, bu Paşinyanın hakimiyyəti üçün böyük problem yarada bilər. Çünki Ermənistan dövlətçiliyinin müqəddəratı sol altında qalır. Artıq bunu Ermənistan cəmiyyətinə belə aşılayırlar. Deməli, Paşinyan nəsə manevr etməlidir. O manevrlərdən biri ola bilər gerb məsələsi. Ancaq bu çox təhlükəlidir Ermənistan üçün. Məncə bu konstitusiya oyunu indi ona görə ortaya atılıb ki, Ermənistan qərbə getdiyini öz anayasasında da bir növ biruzə etdirsin. Düşünürəm ki, bu anayasada Ermənistan qərb yaxınlığı məsələsi öz əksini tapacaq. Ermənistan hansı səmtə istiqamətlənir ki, məsələlər öz əksini tapacaq. Paşinyan çox sərt şəkildə Ermənistan üçün həssas olan bütün məsələlərə dəyişik etmək iqtidarında deyil. Həm Qarabağ, həm HİM, həm Türkiyə ilə bağlı, üstəlik də ki, qərbə yönəlməklə bağlı maddələri birdən-birə bu böyük cəsarət tələb edir. Yəni buna düşünmürəm ki, Paşinyan hakimiyyəti hazırdır.